Xəbər bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Eyn ayının 1-dən sonra Azərbaycanda onun qiyməti 14%-ə yaxın ucuzlaşıb. Mətbuat.az yeniavaz.com məsnaadla xəbər verir ki, ayın 23-də açıqlanan sonuncu məlumata görə Azərbaycan da toptan satış mərkəzində 50 kqramlıq un kisəsinin qiyməti 27.229 manat arasında dəyişib. 50 kqramlıq un kisəsi ən ucuz qiymətə 27.2 manata, dəvətçi taxıl MMC ən bahalı qiymətə 29.2 manata neon firmasına satıb. Məlumat çünki qeyd edək ki, son 6 ay ərzində Azərbaycanda onun qiyməti təxminən 26 faizdən və ya 10 manattan çox ucuzlaşıb. Belə ki, ötən ilin dekabr ayının sonlarında Azərbaycanda 50 kq-lıq un kisəsi 38-39 manata satılıb, lakin onu da qeyd edək ki, son 1 ay ərzində onun qiymətində 14 faiz ucuzlaşma olsa da, çörəyin qiymətində ciddi dəyişiklik müşahidə olunmur.